Şirvan xəzinəsinə gedən yol Buğurt qalasından keçir. Əsrlərdən bəri tərk edilmiş Buğurt qalası Şirvanşahlar tarixinin ən keçməkeşli dövrünün şahidi olan və çox-çox sirləri bu gündə daşlar altında gizlədən ən möhtəşəm və Azərbaycan üçün son dərəcə qiymətli tarixi abidələrdən biridir. Qalada kəşfiyyat xarakterli ilkin arxeoloji tədqiqatlar ötən əsrin 30-cu illərində Azərbaycanın görkəmli arxeologları Yevgeniy Paxomov və 60-cı illərdə Hüseyin Ciddi tərəfindən aparılmışdır. Arxeoloji qazıntılar 11-12-ci əsrlərdə Buğurt qalasında yaşayış olduğunu göstərmişdir. Qalada bəzi divar və bürclərin, o cümlədən yaşayış binalarının qalıqları bugünümüzə dək gəlib çıxmışdır. Evlər yonma daşlardan tikilmişdir. Mənbələrdə qalanın adı 15-ci əsrin sonlarından çəkilir. 1509-cu ildə 1-ci Şah İsmail Şirvana hücum edərkən, Şirvanşah 2-ci İbrahim Şeyxşah Buğurt qalasında müdafiə olunmuşdur. 1537-ci ildə Şirvanda baş vermiş üsyan zamanı Şirvanşah Şahruh və saray əyanları Buğurt qalasında gizlənmək məcburiyyətində qalmışlar. 1538-ci ildə Səfəvi qoşunları Əlqas Mirzənin başçılığı ilə Şirvana hücum edən zaman Buğurt qalasına çəkilən Şahruh və Vəkil Hüseyn bəy bir neçə ay onlara müqavimət göstərmişdir. Həmin dövrdə Şirvanşahların xəzinəsi də Buğurt qalasında saxlanılardı. Səfəvi Osmanlı müharibəsi zamanı Osmanlılar Buğurt qalasını ələ keçirib özlərinin dayaq məntəqələrindən birinə çevirmişdilər. 17-ci əsrin sonuna dək qala müdafiə istehkamı kimi qalmışdır. İndiyə dək qalanın konservasiya olunmaması, güclü leysan yağışlarının əmələ gətirdiyi iri yarğanlar burada əlbəttə ki müəyyən problemlər yaratmışdır. Ramin Əhmədzadə, Nərmin Primova, İlqar Novruzov, Şamaxı Televiziyası.